27 sentyabrda Füzuli rayon, Xocavənd rayon ərazisində gedən döyüşlərin iştirakçısıyam. Təxris olunmağıma baxmayaraq, mən əlillik ala bilmirəm. Kanalımıza müraciət edən Şirvan şəhər sakini 2-ci Qarabağ döyüşçüsü Elvin Abbasov deyir ki, o Füzuli rayonunda en saylı hərbi hissələrdən birində müddətdən artıq hərbi qulluqçu vəzifəsində çalışıb. Qazimiz Füzuli və Xocavənd istiqamətində döyüşərkən ağır yaralanıb. Yaralandıqdan sonra Bakı şəhər mərkəzi klinik hospitala aparılıb. Hərbidən yaralandığı üçün təxris edilən qazimizə nədənsə əlillik verilmir. O bildirir ki, artıq neçənci dəfədir ki, VTK sənəd göndərsə də ona səbəb göstərilmədən imtina gəlir. Qazimiz üzünü Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevə tutaraq onun əlilliyinin təmin edilməsini xahiş edir. Kanal 10 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı video materialda. Mən Abbasov Elvin Faiqoğlu, 01-08-86-cı Şirvan şəhərində andan olmuşam. Hərbi qulluqçuyam. 2016-cı ildə Füzuli rayonun İnsari hərbi hissəsindən xidmət eləmişəm. 27 sentyabrda Füzuli rayonun Xocavənd rayon ərazisində gedən döyüşlərin iştirakçısıyam. Həmən rayonlarda gedən döyüşlərdə ağır yaralanmışam. Yaralanmağıma baxmayaraq məni ağır vəziyyətdə Bakışəhər Mərkəzi Başklinik Hospitalına çatdırılıblar. Sağ olsunlar, həkimlər orada mənə köməli eləyib. Bugünkü gündə, yəni mən təxris olunmağıma baxmayaraq, mən əlillik ala bilmirəm. Əlillik ala bilməməyimin səbəbi isə odur ki, mənim buradan Şirvan şəhər mərkəzi xəstəxanasından sənədlərim FTK vurulur, lakin FTK-dən imtina cavabı gəlir. Əsası olmaya mənə imtina cavabı gəlir. Mən buradan üzümü tutub cənab nazirə səslənirəm. Cənab nazir Sahil Babayev, sizdən artıq dərəcədə xahiş edirəm. Mənim bu əlilliyimi verilməməsinin səbəbini bir dərindən araşdırılsın ki, nə səbəbə, niyə görə mənə əlillik verilmir? Sizdən çox-çox xahiş edirəm. Hal-hazırda mənim qarnımda qrijalar yaranıb, daxil orqanlarım kəsib götürülüb. İmtina cavabı gəlir, lakin orada heç bir əsas yoxdur. Heç nə göstərilmir ki, nə səbəbdən imtina. Yəni, mən döyüşmüşəm, savaşmışam, medallarım var. Hərbi qulluqçu olmuşam, 10 il xidmətim var. Buna baxmayaraq, bugünkü gün mən qazi olaraq, Azərbaycan vətəndaşı olaraq mənə qədir qiymət qoyulmur, əlillik verilmir. Hansı istiqamətlərdə döyüşmüşsünüz? Füzuli Xocavənd, Füzuli Cəsur döyüşçü medalım var, Füzuli uğrunda medalım var, Xocavənd uğrunda medalım var, hələ hazır deyil, gəlməyib. Ondan sonra qüsursuz xidmətim, silahlı qüvvələrin yaranmağına görə medalım var. Yəni, mənim bugünkü günü heç bir işdə işləməyə gücüm çatmır. Bir kilodan artıq heç bir iş götürə bilmirəm. Sizdən çox-çox xahiş edirəm, cənab nazir. Mənim əlilliyim verilməsi barədə bir köməkliyi göstərin.